Rekord diye. Demek bugünkü dersimiz possessive case, yəni ismin yeri çalıdıcı. Və yeri çalı yadda saxı ki, üç vasitə ilə yaranır. Birinci növbədə yeri çalı apostrofesindən yaranır. Dilimizə tərcüməsi unüstü dörtdür, şəkildə tərcümə olunur. İkincisi s apostrofundan yaranır, tərcüməsi ların ya da lərin şəklində olur. Üçüncü nəyin vasitəsindən yaranır? Of vasitəsindən yaranır ki, of nə deməkdir? Ön üstü dörd şəklində tərcümə olunur dilimizə. Yəni, üç vasitə ilə yaranır. Birincisi apostrofes, ikincisi s apostrof, bir də of vasitəsindən yaranır. İlk öncə biz başlayırıq apostrofesdən. Apostrofes harda işlənir? Apostrofes təkdə olan canlı isimlərin, sonra həmişə cəmdə olan canlı isimlərin, keçən dərs dedi, bunlar hansılar idi? People, police, cattle kimi isimlərin. Sonra təki cəmi eyni olan isimlərin, sheep, deer, fish kimi isimlərin. Sonra təki cəmi kökündən dəyişməklə düzələn isimlərin, burada man, woman kimi isimlərin. Həmçinin kainatda olan tək varlıqların və yer məkan adlarının yeri çalını düzəldir. İndi bir-bir hamısıyla tanış olaq. Birinci növbədə baxıram ki, təkdə olan canlı isim. Daha götürürəm student tələbə sözünü ya da answer cavab sözünü götürürəm. İstəyirəm ki, ikisi arasında əlaqə qurum. Ne inirəm? Bir dən sonuna apostrof s artırmalım, yetərli olur. Student answer nə olur? Tələbənin cavabı. Ya da müəllim ya da otaq sözünü götürürəm. İkisi arasında əlaqə qurmaq istəyirəmsə, bir dən sonuna nə artırıram? Apostrof s artırıram. Olur tərcüməsi teacher's room, müəllimin otağı olur. Burada bəzən tələbələrin maraqlandan bir sual ortaya çıxır ki, o da biz nədir? Deyirlər ki, tutaq ki, bu tələbə sözü təkdir, müəllim sözü təkdir. Deyirlər ki, bu tələbə müəllim sözü təkdirsə, onda buradakı isim də tək olmalıdır. Xeyr, yəni birinci tərəfdə ki, ismin tək olması, ikinci tərəfə elə də təsiri yoxdur. Nadir hallarda bir-birindən nədir? Aslı ola bilərlər. Sən burada tələbənin cavabı da deyə bilərsən, answer cavabları da deyə bilərsən, müəllimin otağı da deyə bilərsən, otaqlarda deyə bilərsən. Yəni, hər bir-birindən elə də asılacağı yoxdur. Nadir hallarda asılı ola bilər. Sonra ikinci nəyin yerkanı yaradır apostrofes? Həmişə cəmdə olan canlı isimlərin, keçən dəs bunları keçdi, people, police, cattle isimlərin yerkanı yaradır. Məsələn, police uniforms, polislərin formaları ya da people's problems, insanların problemləri və s. Sonra növbəti nəyin yerkanı yaradır? Təki və cəmi eyni olan isimlərin, bunlar onlar idi, sheep, deer, fish kimi isimlərin yerkanı. Bəlkə, məsələn, sheep's wool deyəndə nə məna verir? Bir qoyunun yunu, eyni atsam sheep's wool desəm nə olacaq? Qoyunların yunu anlamına gəlir. Ya, amma burada qəsdən sizi çaşdırmağa dövdür, neyin yerlər maksimum? Götürərək qəsdən sheep sözünü cəmliyərlə sheep's s apostrof yazarlar. Bilin ki, bu nədir? Yanlışdır. İngilisində bu sözləri nə eləmək olmaz, cəmləmək olmaz. Ona görə bu isimləri təkində də apostrof s artırıram, cəmdə də nə artırmaq lazımdır? Apostrof s artırmaq lazımdır. Sonra nəyin yerkanı yaradır apostrof s? Təki cəmi kökündən dəyişən isimlərin yerkanı yaradır ki, məsələn, men's name kişinin adı, men's names kişilərin adları. Çünki bunlarda da cəmlənmə s ilə düzəlmir. Yəni, bunlar da kökündən dəyişdiyi üçün, bunlar təkdə də, cəmdə də hər zaman nə qəbul edir? Apostrof s qəbul edir. Sonra 5-ci nəyin yerkanı yaradır? Kainatda olan tək varlıqların, məsələn, the moon's light, ayın işığı, the sun's rays, günəşin şüaları. Burada da məntiq bilsin nədir? Ay da, günəş də bir dənədir. Siz aylar, günəşlər deyə bilməzsiniz. Vahid olduğu üçün hər zamanını artırsan, apostrof s artıracaqsın. Və son olaraq nəyin yerkanı yaradacaq? Yer və məkan adlarının yerkanı yaradır ki, misal üçün, Bakus Street, Bakının küçələri, Afrika's Wild Nature, Afrikanın vəhşi təbiəti və s. Prinsip etibarilə eyni şeydir bayaqki ilə. Siz Bakılar, Afrikalar, belə bir şeylər deməzsiniz. Yəni, Bakı da bir dənə olduğu üçün, Afrika da bir dənə olduğu üçün bunların yerkanı hər zaman necə düzələcək? Sonuna apostrof s artırmaqla nədir? Düzələcək. Növbəti. Apostrof s bildir. Bəs s apostrof nəyin yerkanı yaradacaq? S apostrof isə cəmdə olan canlı isimləri yerkanı yaradacaq. Bayaqki isimləri tutaq götürür cəmləsək. Students, tələbələr,
ya da teachers, müəllimlər desə, burada hiyari çal yaratmaq üçün sadəcə bir dənə nə artırmamız yetərli olur? Apostrof artırmamız nə olur? Yetərli olur. Students answer tələbənin cavabı olur. Teachers room isə müəllimlərin otağı olur. Yenə də bax buradakı isimdən apostrofdan sonra gələn isim bir-birindən elə də əlaqəsi yoxdur. Sən tələbələrin cavabı da deyə bilərsən, cavabları da deyə bilərsən, müəllimlərin otağı da deyə bilərsən, otaqları da deyə bilərsən. Yəni arasında elə də ciddi bir bağlantı yoxdur. Yaxşı, indi gəldik növbəti başlığımıza. Soyadların yeri çalır. Yadda saxlayın, soyadlar təkdə apostrof S-dən, cəmdə isə S apostrofla nə olacaq? Düzələcəkdir. Əslində bu qayda olar belədir ki, adları apostrof S-lə, soyadları isə S apostrofla nə eləmək lazımdır? Düzəltmək lazımdır. Tutaq ki, Smith House deyirəm, tutaq ki, Smith-in evi. Neçə nəfərdir Smith? Bir nəfərdir. Nə artırdım sonra? Apostrof S. Amma dəsinə sizi çaşdırmaqdan ötürü biz nə edirlər? Götürürlər, məsələn, Smith bir nəfərdir. Qabağına ötürürlər Mr., Miss, Mrs., Doctor kimi sözlər yazırlar. Düşünürlər ki, bəlkə tələbə çaşır. Birdən burada S apostrof götürür. Elə bir şey eləməyin. Çünki bir insana siz Smith də desəniz, cənab Smith də desəniz, söhbət yenə bir şəxsdən gedir. Yəni söhbət bir şəxsdən getdiyi üçün istənilən halda burada nə artıracağım sonuna? Apostrof S artıracağım. Yaxşı, biz adı o halda cəmləyərik ki, o ad soyad bildirsə, soyad bildirsə. Məsələn, Azərbaycanda deyirsən, Əli, Əliyevlər, İvan, İvanovlar deyirsiniz. Həmin şey ingilisində də keçərdir ki, adı cəmləyəndə o soyad bildir. Amma adı cəmləmək üçün həmin adın qabağına bircədən Z artıqlı yazmamız yetərli olur. Yəni, adı cəmləmək üçün həmin ismin, həmin adın qabağına mütləq Z artıqlı yazmalısan və həmin adı da S apostrofuna yeri kalın, nədir, yaratmalısan. Z Smith House nə olur? Smithlərin evi. Yəni, bir daha təşkil edirsə. Adların yeri kalı apostrof S ilə, soyadların yeri kalı isə nə ilə düzələcək? S apostrofla nədir? Düzələcək. Və bu ad, soyad o zaman bildirəcək ki, qarşısında nə olsa, Z artıqlı olsa. Yəqin ki, anlaşılan bir şeydir. İndi gəldik növbəti başlığımıza. Növbəti başlığımız belədir ki, ortaq və ortaq olmayan isimlərin yeri çalır. Misal üçün, bir nümunə qeyd edəsək, Howard and Martin's room is light and large. Deyirəm, Howard və Martin otağı işıqlı və genişdir. Burada qayda nədir? Üzr istəyirəm. Qayda ondan ibarətdir ki, burada yazılan bu isim A və B şəxslərinin ortaq malıdırsa, sadəcə sonuncuya nə artırmaq yetərlidir? Apostrof S artırmağımız yetərlidir. Baxın, burada yazılan bu isim A və B şəxsinin ortaq malıdırsa, sadəcə sonuncuya nə artırmaq lazımdır? Apostrof S artırmaq lazımdır. Yaxşı, başqa nümunə desək, tutaq edirəm ki, Hover və Martin atası. Yəni, burada yazılan insan bir nəfərdir də, bu insanı iki nəfər arasında parçalaya bilməzsən. Məcbur ki, bu iki nəfərin nəyi olmalıdır? Ortaq nə isə? Yəni, atalarıdır. Howard və Martinin atası, yəni belə sadəcə Howard və Martin nədir? Qardaşlar. Ya da bu Howard və Martinin ortaq dostları, dostu ya da dostları ola bilərmi? Ola bilər. Howard və Martin's friend is in America. Howard və Martinin dostu Amerikadadır. Ortaq dostumuz da ola bilər. Ortaq dostlarımız da ola bilər. Yəni, friend də deyə bilərsən, friends də deyə bilərsən, problem yoxdur. Yaxşı. Bir daha təşkil edirəm. Qayda nədir? Burada yazılan bu isim ya da isimlər A və B şəxsinin ortaq malıdırsa, sadəcə neyəcəm? Sonuncuya apostrof S artıracağım. Yox, əgər ki burada yazılan isim, tutaq ki, burada atalar yazmışam. Burada yazılan isim A və B şəxslərinin ayrı-ayrı malıdırsa, siz ayrı-ayrılıqda nə eləməlisiniz? Apostrof S artırmalısınız. Tutaq ki, burada yazmışam ki, atalar. Baxıram, atalar cəm isimdir. Bir insanda fiziki olaraq bir atası var, doğru mu? Onda belə burada iki nəfər var. Məcburam ki, bir nəfəri Howard'a verim, bir nəfəri də Martin'a verim. Yəni, ayrı-ayrı atalarından burada nədir? Söhbət gedir. Və yaxud da başqa nümunə versək,
Bu biz əsasən harada işlənir? Bədən üzvlərində işlənir. Tutaq ki, deyirəm ki, Howard Martin's eyes, gözləri, ya da Howard Martin'in tutaq ki, heyət saçı və yaxud da hands, əlləri əsasən bədən üzvlərində istifadə olunur ki, çünki hər kəsin ayrı-ayrı bədən üzvü var və ayrı-ayrı da nə olur? Bunlara biz apostrof s də artırdıq. Baxın, qayda olaraq təkrarlasa, burada yazılan bu isim A və B şəxsin ortaq malıdırsa sadəcə sonuncuya, yox, burada yazılan bu isimlər A və B şəxsinin ayrı-ayrı malıdırsa, nə edirsiniz? Ayrı-ayrıqda apostrof s artırırsınız. Bir də burada olabilsin tələbələri hər zaman soruşduğu sual var. Deyirlər ki, mənim, Howard və Martin'in niyə saçları olmasın ki? Ona görə olmur ki, saçları. Çünki saç sözü necə isimdir? Keçən dərs keçdik ki, sayılmayan isimdir. Sadəcə, heyəs burada yaza bilərsən, heyəs yazsın, artıq o türkləri mənasını verir. Bu da mənasını, filan kəsən, filan kəsən. Yəni, biraz məntiqsiz cümlə. Yəni, demək istəyirəm olur ki, yəni, heyəni burada tək görsəniz, qəribə gəlməsin. Çünki saç sözü sayılmadığı üçün, istəyir 100 nəfər olsun, istəyir 1 nəfər olsun, saçları desək belə saçı şəkildə yazmaq lazımdır. Yəqin ki, bu hissələr aydındır. Ümumiyyətlə, anlaşılmayan nəsə olanda dərhal bir fikir bildirin, mən də təkrar izah edim. Gəldiyin növbəti başlığımıza, zaman və məsafə bildirən isimlərin yeri çalır. Zaman və məsafə bildirən isimlərin yeri çalır, baxın, tək də apostrof isimlə, dəmdə isə nə ilə düzəlir? S apostrofla nədir? Düzəlməlidir. Burada da belə bir şey deyim. Üç dənə ifadə var ki, üç dənə isim var ki, o istisnadır. Hansılardır bunlar? Yesterday's accident, məsələn, dünənki qəza, ya da today's news, bugünün xəbəri, ya da tomorrow's meeting, sabahki izlas. Burada bu üç dənə şey istisnadır. Necə yəni istisnadır? Bunları cəmləmək olmaz. Qəsdən dim nə edir, ya da hər hansı bir şəxs sual yazanda götürür, yazır today's. S apostrof yazır, bugünlər yazır, ya da dünənlər, ya da sabahlar deyə bir şey yazır. Reallığı götürəndə dünənimiz də bir dənədir, bugünümüz də bir dənədir və sabahımız da bir dənədir. Yəni, sən dünən, bugün, sabah sözlərini cəmləməzsən, yəni birdən cəmlənmiş versiyaları qarşınıza çıxsa, dünənlər, bugünlər, sabahlar çıxsa, bilin ki, o səhvdir. Ədəbiyyatda ola bilər, o sözsüz təbii ki, ola bilər, amma reallıqda hamısı bir dənədir. Amma yerdə qalan zaman və məsafə bilən isimləri əlbəttə təkdə də yaza bilərsən, cəmdə də yaza bilərsən. Tutaq deyirəm ki, a day's rest, bir günlük istirahət, ya da a week's holiday, bir həftəlik tətil, ya da bir həftənin tətili, a few miles way, bir millik yol, ya da a meter's distance, bir metrlik məsafə və s. İndi bunları təkdə yazanda nə ilə düzəltdim yeri kalını? Sonuna apostrof s artırdım. Cəmləsək nə edəcək? S apostrof yazılacaq ki, məsələn, 3 days rest, 3 günlük istirahət s apostrof. Ya da some weeks all day, bir neçə həftəlik tətil. Ya da a few miles way, bir neçə millik yol. Ya da 2 meters distance, məsələn, 2 metrlik məsafə və s. Demək ki, zaman və məsafə bilən isimləri təkdə yeri kalını apostrof s-lə, cəmdə isə S apostrofundan yazarıq. Amma bu üç dənə söz nədir? İstisnadır ki, dünən bugün sabah sözlərini cəmləmərik. Yaxşı mı? Cəmləmərik. Növbəti başlığımıza keçək. Növbəti belədir qaydamız. Mürəkkəb isimlərin yeri çalıb. Yadasan, mürəkkəb isimlərin yeri çalıb. Yazılışından aslı olmayaraq hər zaman sözün sonuna şəkilsi artırmadan düzəlir. Tutar ki, my schoolmates marks, sinif yoldaşımın qiymətləri, ya da my schoolmates marks, sinif yoldaşlarımın qiymətləri. Yəni, sona nə artırdım? Ya apostrof s, ya da s apostrof artırdım. Sonra mürəkkəb isimlər var idi, tərkibində man, woman kimi sözlər var idi. Onlarda da yeri çal hər zaman apostrof s ilə düzələcək. Məsələn, postman's letter, postalyonun məktubu, postman's letters, pasalyonların məktubu anlamında nədir? Gəlir. Yəni, hər iki halda apostrof s lazım, işlətməyiniz lazım. Çünki bunlar kökündən dəyişən isimlər. Sonra növbəti, mürəkkəb isimlərdə bir dənə çaşdırıcı məqam harada yanılır? Bu, mother-in-law nə deməkdir? Qayın-nana deməkdir. Biz bunu necə zəmləyirdik keçən dəfə dedik? Qayın-analar deyirdik də.
Mother-in-law kaynanadı. Zemlerin neyse zemlerdi. Kayın analar deyirdi. Birinci tarafı ne indirdi? Zemlerdi. Mothers-in-law deyirdi. Bunlarda yeri çalışışısı. Yadda saxlayın ki, istər tək olsun, istərsə də cəm olsun, fərq etməz. Sona nə artırmaqla? Sona apostrof s artırmaqla nə olacaq? Düzələcək. Yəni, demək istəyirəm ki, sən qaynananın da, qaynanaların da desən, hər iki halda sona nə artıracaqsan? Apostrof s artıracaqsan. Amma qəsdən sizi çaşdırmaqdan ötürü biz nə edəcəklər? Burada law sözünü cəmləyəcəklər, s apostrof yazacaqlar. Bilin ki, həmin variantlar nədir? Yanlışdır. Yaxşı, sual var bura kimi? Yaxşı, yoxdursa indi bir neçə tapşırıqla tanış olar. Birinci, deyirəm ki, 6 günlük journey səyahət. Düzdür, səhvdir. Əlbəttə. Səhvdir, müəllim. 6 gün deyirəmsə, burada nə olmadı? Günləri cəmləyərdim. Esaf olsun. Sonra ikinci, qadınların paltarları. Bu doğrudur. Çünki düzdür. Sonra üstüne deyirəm ki, this year's exhibition sərgisi, bu da doğrudur. İşarə və zitək isim də təkdə işləm. Bu ilin sərgisi. Dördə də adın qabanda Z olanda nə olurdu? Soyad bildirirdi. S apostrof yazılırdı. The Smith Sons, Smithlərin oğulları. Amma beşinci əlbəttə ki, səhvdir. Çünki ingilisində belə bir şey yoxdur. Burada apostrofu fərz edin ki, silirəm. Children's deyə bir şey yoxdur. Nə olmadı burada? Apostrof S işlənməlidir. Sonra altıncıda da bayaqlar dedi, eyes, məsələn, gözlərdir, bədən üzvləridir. Hər kəsin ayrı ilə bədən üzvü olduğu üçün birinci tərəfdə də bəli, nə artırmalıydım? Apostrof S artırmalıydım. Gəldim 7-ci, problem yoxdur, menedjerin ofisi. 8-də polisin forması, burada da problem yoxdur. Amma 9-da 5 kilometr deyilməsində kilometrlər olmalıydı, S apostroflardır. Sonra 10-cuda da burada adın qabanda Z varsa nə olurdu? S apostrof white-ların olurdu. Bu da yanlışdır. 11 amma düzgündür. Wait gözləməkdir. Rest burada şəkilçidir. Waitress qadın ofisant anlamına gəlir. Və sonuna da nə artırmışam? Apostrof S. Qadın ofisantı xidməti. Burada problem yoxdur. Mənim orada 11-cidə apostrof da olsaydı düz olacaqdı. Hər iki hal doğru olur. Yoxsa elə təkcə apostrof S olmalıdır. Apostrof S olmalıdır. Yəni, ümumi olaraq qayda olar, apostrof S olmalıdır. Amma belə götürdükdə, bəli, təkcə apostrofla da yazılırlar ingilisində, amma düzgün qaydası nədir? Apostrof S olmalıdır. O da yəni, niyə görə? İmtihanda bizə düşsə, biz onu apostrof S-i doğru götürməliyik. Bəli, bəli. Ekranı görə bilirsiniz, buranı görə bilirsiniz. Sözün kökü orada bilirsiniz nədir? Wait-dir. Görünür mü? Bəli. Waiter nə olur? Kişi ofisant olur. İngilisində də rest nədir? Qadın cinsi yaradır. Waitress nə olur? Qadın ofisant anlamına gəlir. Yəni, waitress onda nədir? Təkdir. Bəs qadın ofisantlar necə deyərik? Waitresses deyərik. Yəni, sonu qoşa esindən bitənlərə nə artırır? Yes artırır. Yəni, təkdə nə olacaq? Yəlkələ apostrof S olacaq. Apostrof S olacaq. Bu şəkildə. Cəmdə isə cəmlədiyimiz üçün bir dənə nə artırmağımız yetərlidir? Apostrof artırmağımız nədir? Yetərlidir. Yaxşı mı? Yazılışına bir. Amma bunu belə də yazılırlar. Belə də yazılırlar. Amma ehtiyac yoxdur. Elə e-formanı verməzlər sizə heç vaxt. İsim təkdirsə apostrof S, cəmdirsə bir dənə apostrof artırmağımız nədir? Yetərli olur. Və bu arada onu da deyim, yəni yiyəli çala dair, yəni bu da bu dediklərimizə dair qəbulda sırf sual düşmür. Onları bilmək lazımdır ki, digər mövzularına sırf əlaqəlidir. Yəni sırf götürüb buradan yiyəli çala dair sual salmayacaq qəbulda. Amma buradakı digər şeylər və bəzi şeylər bilmək lazımdır ki, digər mövzularda da sıxıntı yaşamayaq. Sonra gələm 12-ci suala, 12-ci cümlə. Yanlışdır. Ya burada belə deyərəm, eni silərəm, dəqiqələrlə sakitçilik deyərəm, ya da ki, eni saxlayıb bir dəqiqə sakitçilik də deyə bilərdik. 13 də səhvdir, çünki işarə əvəzi cəmdirsə, buradakı isim də işlənməlidir, cəmdə mən yox, men olardı. Anlaşım, eni savaşı deyil. Yox. Yoxsa, davam edin. Növbəti. Başlayınız.
Bakın Azerbaycan dilinde olduğu kimi İngiliz dilinde de yerli çaldan sonra gelen ismi atabilirik. Mesela böyle bir ifade deyirsene, mən əmimgilə gedirəm. Əslində hara gedirəm? Əmimin evinə gedirəm. Ya da mesela çörəkçiyə getdim. Əslində hara getdim? Çörəkçinin mağazasına getdim deməliyim. Doğru mu? Biz bunları necə atırıqsa, eyni qaydada ingilislər də shop'du, ofisti, house sözlerini atabilirler. Bu da karşınıza en çok hansı hallarda çıxır? Bakın birinci növbədə bakers, shop olmalıdır ama bakers verir. Çörəkçi, butcher's qəssab, florist gül satan, greengrocers meyve tərəvəz satan, grocers ərzaq dükkanı, hairdressers bərbər, barbers zaten bərbər deməkdir. Chemist və drugstore da apteksi deməkdir. Bu sözlerden sonra siz istesen shop sözünü yaza da bilirsiniz, yazmaya da bilirsiniz. Yani her iki versiyonu de doğrudur. House'la bağlı en çok nümunə harada çıkıyor karşımıza. My uncles, əmimcildə, dayımcildə, my aunt, halamcildə, bibimcildə, my friends, dostum cildə. Tutaşı dostumun adı olsun Black, deyirəm ki Blacks, Black cildə vesaire. Ofisinden bağlıysa nümunə iki dənə yerdə əsasını çıxır ki, məsələn, dentist, diş həkiminin ofisi ya da doctor's office, həkiminin ofisi. Burada ofis sözlərini nə deyə ata bilərik. Bir dənə də nümunə desə yetərli olar zənn edirəm. Başka deyirəm, I stayed at my uncle's yesterday. Mən dünənləri əmim cildə qaldım. Birdən sizdən soruşsalar ki, düzgün yer çaldığı cümləni seçin. Əlbəttə ki, bu da düzgün yer çaldığı cümlədir. Sadece burada ne sözü düşür? House sözü nedir? Yani dayımın evinde kaldım. Sadece ev sözünü atmışam. Dayım içinde kalmışam deyirəm. Yani her iki versiyon nedir? Doğrudur. Ya biz başka hansı halda ismi atabiliriz? Eyni ismi tekrar etmemeyden ötürü atabiliriz ki. Misal üçün deyirəm ki, Peter's apartment is bigger than John's. Deyirəm, Peter'in mənzili John'unkundan daha büyüdü. Aslında burada ne inemezsen? Burada Peter'in mənzili demirsən. Burada John'un təzdən yazmalısın ki mənzili. Və bundan sonra gələn mənzili sözünü silmişəm tutar ki. Peter'in mənzili John'un mənzilindən daha böyükdür. Yerine John'unkundan daha böyükdür demişəm. Yani Azerbaycan dilinde de eyni şey keçerli. Mesela deyirəm ki, this handbag is neither Donald nor Kevin's. Bu el çantası nə Donald'ınkidir, nə de Kevin'inkidir. Ama yine de belə deyim de, bunun aslında açıklaması belədir ki, bu el çantası nə Donald'ın el çantasıdır, nə de Kevin'in el çantasıdır. Aslında 3 dəfə təkrarlamalıyam. Yine de eyni sözünü edirəm, silirəm ki, təkrarlanma olmasın. Yaş, bura kimi aydındırsa, devam edelim. Apostrofes dedik. S apostrof dedik. Ne kaldı? Of kaldı. Of neydi? Ün üstü 4 idi. Of ise cansız isimlerin yeri çalını yaradacak ve dilimize sağdan sola tercüme edilecek. Dilimize sağdan sola tercüme edilecek. Misal üçün nümunə desek. The door of the office. Normalde soldan başlasan kapının ofisi demezsen. Ama burada tam tersine de sağdan başlayırsan ofisin kapısı deyirsən. Veyahut da the glass of the windows, pencerelerin şişesi sağdan başlayırsan. Ya da the cover of the book, kitabın üst kabuğu sağdan başlayıp ne dersen tercüme edersin. Ama bu kayda bir halda pozulabilir. Bir hansı halda pozulabilir. Eğer kəmiyyət bildirən sözler varsa bu kayda pozulabilir. Misal olsun deyirəm, piece of advice ne demektir? Bir parça məsləhət. Bir parça məsləhət. Bakın, bir parça məsləhət. Soldan başladım da tərcümə etmək. Bunu belə də deyə bilərsin. Məsləhətin bir parçası da deyə bilərsin. Yəni, kəmiyyət bildirən sözlərdə hər iki versiya doğru olur. Piece of advice, bir parça məsləhət. Soldan başladım. Ya da məsləhətin bir parçası sağdan başladım, tərcümə elədim. Hər iki versiya nədir? Doğru olur. Ama yuxarıdakı sadaladığımız nümunələrdə ancaq sağdan başlayıb ne eləmək lazımdır? Tərcümə etmək lazımdır. İndi gəldik növbəti başlığa. Of dedik, cansız isimlərin yeri çalan yaradır, doğru mu? Of biraz universaldır. Həmçinin canlı isimlərin də yeri çalan ne eləyə bilər?
yarada bilər. Misal üçün deyirəm ki, the bird songs, quşların mahnıları. Bunu belə də deyə bilərsən. The songs of the birds da deyə bilərsən, quşların mahnıları. Ya da people's problems, insanların problemləri bərabərdir. The problems of the people'a bərabərdir. Yenə insanların problemi anlamına gəlir. Və of-la bağlı sonuncu olaraq qeyd etmək istədiyim bir şey var ki, o da nədir? İngilizcə double possessive deyə bir şey var. Yəqin ki, eşidərsiniz. Yəni, iki qat yiyəcək. Bu ifadəyəndə böyük ihtimal ki, eşidirsiniz. My friend, mənim dostum, bərabər nəyə? A friend of mine. Yəni, ən azı yarınız eşidir bu ifadə. A friend of mine bərabər. Mine nə deməkdir? Mənimki. Of nə deməkdir? Ün. Tərcümə eləməyə qalsın, mənimkinin dostu. Qəribə səslərində mənimkinin dostu. Amma əslində bu ifadə açıqlaması birisi nədir? Mənim dostlarımdan birinə bərabər. Buranı görürsünüz herhalde burada efendim. Burada indi bir şey yazdım. Tutar ki, one of my friends ne demektir? Mənim dostlarımdan biridir. My friends mənim dostumdur ya da mənim dostlarımdır. Bunu müstəqil formaya çevirsək, müstəqil formaya çevirsək. My friends'in yerine ne yazıram? Mine, mənimki yazıram. Təbii ki, of da yerində qalır. Da yerində qalır. Və buradan dostlar sözü yoxdur. Dostlar sözü ne edirəm? Qabağa keçirəm. Qabağa keçirdən də dost sözünü qabağa keçirdən də one'ın da yerinə ne yazıram? A friend yazıram. One bir demək dostu göstərdi. Orada one'ın da yerinə yazıram? A friend yazıram. İfadə alınır a friend of mine. Mənası nə olur? Mənim dostlarımdan biri. Yəni one of my friends nədir bu ifadəmiz? Bir növü bərabərdir. Aydın olur rəsim. Başqa nümunə desək. Baş deyirəm ki her house onun evi bərabər a house of hers bərabərdir. Onunki deyəriz. Amma onun evlərindən biri kimi nədir? Tərcümə edəcəyik bunu. Yaxşı, tutaq ki, burada my mənimdir, her onundur. İndi bunların yerinə şəxs adı da yaza bilərəm də. Tutaq ki, mənim demirəm, deyirəm Əlinin, Jackin, falan kəsin. Tutaq ki, deyirəm ki, Gerald's friend, Gerald'ın dostu. Bərabər nəyə? A friend of Gerald'sa bərabərdir, Gerald'ın ki. Və deyərsə ki, qəribə gələ bilər ki, niyə burada apostrof da var, of da var? Eyni yuxarıdakı ilə eyni prinsipdir. Sən necə burada mine, mənimki yazırsansa, aşağıda da nə yazmalısan? Gerald'ın ki yazmalısan. Necə yuxarıda mənimki, səninki deyirsənsə, aşağıda da Gerald'ın ki deməz. Yəni, Gerald'ın dostlarındır. Bir dənə nümunə versin. Məsələn, Mary's house, Mary'nin evi. Bərabər nə? A house of Mary's bərabərdir. Yəni, Mary'nin ki. Yəni, Mary'nin evlərindən biri anlayışına belə. Bu arada belə deyim də, bununla bağlı heç qəbulda, bununla bağlı qəbulda demək ki, sual düşməz. Sadəcə, məlumat olaraq neyiniyir? Bunu öyrənin yetərlidir. İndi gəldi yeni başlığınıza. Yeni başlığınız belə. Apostrofesi nədir? Ön üstü 4, düzdür mü? Ön üstü 4. Sonra apostrofesi başqa nə kimi işlənə bilər? Hər halda bunu bilərsiniz də. Apostrofes eyni zamanda is ya da ki has köməkçi feillərinin nəyi ola bilər? Qısaldılmış forması ola bilər. Bir də apostrofes nə kimi işlənə bilər? As-ın qısa forması kimi işlənə bilər. Bu da as-da let ifadəsi var. Məsələn, let apostrof ifadəsi var. O nəyə bərabərdir? Let as-a bərabərdir. Yəqin ki, bu isə aydındır. Let apostrofesdəki apostrofes let as deməkdir. Gəlin biz nəsə edək. İndi bunları qoyaq kənara. Bizə əsas nə lazımdır? Apostrofes ın üstü 4 mənasını verir. Yəni, mənsubiyyət şəkilçisi kimi. Bir də apostrofes izlə nəyin qısa forması kimi çıxış edir? Həzin qısa forması kimi çıxış edir. İndi sual yaranır ki, biz hardan bilə bilərik ki, bu apostrofes yerçal şəkilçisidir. Yoxsa izdir, yoxsa həzdir. Çox sadə bir metodla tapa bilərsiniz. Biz apostrofes ismin yeri çalın yaratmır. Və ismin yeri çalın yaradırsa, demək ki, özündən sonra nə tələb edir? İsim tələb edir. Tutaq ki, deyirəm ki, Tom's pen. Nə olur? Tom'un qələmi. Bu da qələm nədir? İsimdir. Yəni, apostrofesdən sonra nə işləm? İsim. Ya da deyirəm ki, Tom's tutaq ki, red pen. Tom'un qırmızı qələmi. Yenə burada nə işləndir? Qələm isimdir. Red sadəcə orada sifətdir. Yenə özündən sonra isim işləndir.
Yani apostrofes o halda yerçal sayılır ki, özündən sonra birbaşa ya isim gələrsə, ya da özündən sonra sifət üstə gəl isim gələrsə, yerçal sayılır. Yəni Tomun qələmi ya da Tomun qırmızı qələmi misal üçün nümunələrə yadda saxlayır. Amma yerdə qalan bütün hallarda isə, yerdə qalan bütün hallarda apostrofes yerçal sayılmayacaq. Nə sayılacaq? Ya izin ya da həzin qısa forması sayılacaq. İndi yerdə qalan əslində bütün hallarda biz hansılardır? Yəni apostrofesdən sonra artikl, əvəzlik, isimsiz sifət, söz önü, feil, zərf, got, going to, been kimi ifadələr gələrsə, bu yerçal sayılmır. Yerçal nədir? Sayılmır. Misal üçün nümunələrlə də tanış olsa, tutaq ki, burada nə artikl işlənib? İngilizdə 3 dənə artikl var. E, N, Z. Yəni, fərq etməz. Hansı bir işdən işlənsə fərq etməz. Buradakı apostrofes yerçaldır. Nədir? Tom is an intelligent student olur. Sonra ikinci, əvəzlik işlənərsə. Burada my nədir? Əvəzlikdir. Olur cümləmiz, Jack London is my favorite writer olur. Sonra təkcə sifət işlənərsə, yəni isimsiz sifət işlənərsə. Yenə burada bu ifadəmiz necə alınır? This story is difficult for me. Bu hekayə mənim üçün çətindir. Sonra söz önü işlənərsə, məsələn, in, at, on, with, about və s. söz önündə işlənərsə. Bu ifadə necə alınır? Kevin is in the office now. Kevin hal-hazırda ofisdədir. Burası hər halda aydındır. Yəni, apostrofesindən sonra article, əvəzlik, təkcə sifət və ya söz önü işlənərsə, bunlar yerçal deyil. Və həmçinin məktəb vaxtından bildiyimiz şeylər də var. Burada got varsa, nədir o? Has got-un qısa formasıdır. Ya da going to varsa, bu nəyin qısa formasıdır? Be going to-nun, yəni is going to-nun qısa formasıdır. Ya da been varsa, nəyin qısa formasıdır? Has-in qısa formasıdır. Burada da nə olur? Has been nədir? İşlənir. İndi bir dənə fikir versən, diqqət edəsə, burada feillə zərfi ulduzlamışam. Feillə zərfi ulduzlamışam. Ona görə ulduzlamışam ki, feil və zərf iki başlıdır. Yəni, məna dəyişməsinə, daha sonra məna deməkdir, yəni cümlədəki quruluşa görə həm yerçal ola bilər, həm də yerçal olmaya bilər. Baxın, indi onunla tanış olaq. Tutaq ki, baxıram ki, apostrofesindən sonra burada living nədir? Feil işləm. Apostrofesindən sonra feil işləm. Feilin hansı forması işləm? ING-li forması işləm. Bu halda biz neynəmək lazımdır? Bundan sonra başlamaq lazımdır cümlədə xəbər axtarmağa çalışmalısınız. Baxıram ki, meeting, görüş, izlas xəbər deyil də nədir? Tamamlıqdır. Cümləmizin nə idi? Tamamlıqdır. Cümlədə xəbər yoxdur da, onda belə çıxır ki, cümləmizin xəbəri hansıdır? Buradan sizin təmiz olsun. Meeting cümlənin tamamlığıdırsa, onda belə çıxır ki, bu isə cümlənin nə idi? Xəbəridir. David də cümlənin nə idi? Mübtadəsidir. Yəni, bu feili görürsünüz, bu feildən sonra başlayacaqsınız xəbəri axtarmağa. Xəbər tapmasanız, onda bu isə özü cümlənin nəyi olacaq, xəbəri olacaq və onun da açıqlaması necə olur? David is leaving the meeting. David izlası nə inir? Tərk edir. Yaxşı. İndi hökuman deyir ki, feilin aynıcı forması işlənsə. Feilin idili ya da üçüncü forması da ya da işlənə bilər. Burada baxıram ki, exhibit edir işlənim. Exhibit edir, sərgiləməkdir. Yenə bundan sonra başlayıram neyini məyə? Xəbər axtarma. Amma baxıram ki, rəsimlər xəbər deyil də. Rəsimlər cümlənin maksimum nəyə kimi çıxış edir? Tamamlığı kimi çıxış edir. Baxıram ki, onun rəsimi tamamlıqdır. Onda belə çıxır ki, bu yerdə qalan bu hissə, ortadakı hissə cümlənin nə idi? Xəbəridir. David də cümlənin nə idi? Mübtadəsidir. Onda burada apostrofes yerçal yox, ya izin ya da nəyin həzin qısa forması kimi nəyini çıxış edir. Onda bu cümlənin açıqlasa belə alınır ki, David has exhibited his paintings. David rəsimlərini sərgiləyib. Bu da bitmiş zamanda. Zərfdə də qayda dəyişmək eyni şey keçərlidir. Baxıram ki, burada just zərf işlənib. Ümumiyyətlə, yadda saxlayın ki, ən çox bu zərflər qarşısına çıxacaq ki, already, just, yet, even, never kimi zərflər çıxacaq ki, qarşınıza. Bilin ki, onlar varsa, böyük ehtimal ki, orada nə işlənir? Bitmiş zaman işlənir. İndiki bitmiş zaman nədir? İşlənir. Və
Və burada da nə eləmək lazımdır? Bu, həmin zərfdən və feildən sonra başlamaq lazımdır xəbər axtarmaq. Yəni, həmin zərf və feili ötürürsən, sonra başlasın xəbər axtarmaq. Tutaq ki, burada yazıb ki, writing his report. Hesabatı yazmağı, sual verirəm, nəyi hesabatı yazmağı? Onda burada hesabatı yazmağı hissəsi cümləmizin nəyi olur, nəyi sonra cavab verir üçün? Tamamlığı olur. Onda belə çıxır ki, yenə bu ortada qalan bu hissə cümlənin nəyidir? Xəbəridir. David də cümləmizin nəyidir? Müftadəsidir. Onda da bunu da açıqlayanda tam olaraq necə yazılacaq? David has just finished writing his report. David hesabatı yazmağı indicə neyini bitirir. İndi gələk belə bir şey deyək. Dedik ki, apostrof S-dən sonra fail ya da zərf varsa, özündən sonra nə etmək lazımdır? Xəbər axtarmaq lazımdır. Xəbər yoxdursa, onda həmin bu hissə, həmin bu hissələr ya da nə olur? Həmin cümlənin xəbəri olur. Yəni, hiyərəkə olmur. Ya is olur, ya has olur. İndi bu cümləni biraz dəyişsək, qətdə edəsək, belə bir cümlə versək. Baxıram ki, David's leaving the meeting surprise everyone cümləsinə baxıram. Baxıram burada leaving nədir? Fail işləm. Nə edirəm? Başlayıram özündən sonra xəbər axtarmağa. Xəbərim var mı burada? Var. Surprise nədir? Təəccübləndirdi xəbərimdi. Kimi təəccübləndirdi? Everyone, hər kəsi. Sual verirəm. Nə təəccübləndirdi? Qarşısındakı hər şeydə cümlənin nəyi kimi çıxış edir? Müftadəsi kimi çıxış edir. Yəni xəbərdirsə bunun qarşısındakı hər şey nə olur? Cümlənin müftadəsi olur. Və burada da tərcüməyə baxanda David's leaving the meeting surprise everyone ifadəsində tərcümə belə alındı ki, David'in iclası leaving tərk etməyi hər kəsi təəccübləndirdi. Yəni tərk etməyi nəyi təəccübləndirdi? Tərk etmək. Yəni burdakı leaving mən nə kimi işlədirəm artıq? İsim kimi nədir? İşlədirəm. Və yaxud da bayaqki nümunəni də dəyişib bu şəkildə ifadə edək. David's exhibited paintings were appreciated by us. Yenə baxıram, burada fail var. Özündən sonra başlayıram xəbər axtarmağa. Aha, görürəm, burada xəbərimiz var. Orada xəbərimiz varsa, onda were appreciated cümləmizin xəbəri olur. By us, biz tərəfindən bəyənildi bu tamamlığımız olur. Nə bəyənildi? Obşu bu isə mənim cümləmin nəyi olur? Müftadəsi olur. Nə bəyənildi? David's paintings. David'in rəsimləri bəyənildi. Burada da exhibited biz nə kimi çıxış edir? Feili sifət kimi çıxış edir. Yəni, David'in sərgilədiyi rəsimlər bəyənildi biz tərəf. Yəni, qısaca, yəni, feildən sonra, apostrofdən sonra feil varsa, bu halda özündən sonra xəbər axtarsın. Xəbər tapdınızsa, artıq bu hissə nə olur? Cümlənin müftadəsi olur, yəni yerli çal cümlədir, çıxış edir. Və son olaraq zərflə də qayda dəyişimi eyni şey keçərlidir ki, baxıram ki, burada yəni just finished, onu bir götürürəm, yenə başlayıram bundan sonra xəbər axtarmağa. Aha, tapıramı, tapıram. Burada has many mistakes, çoxlu səhvlər var xəbərimdir. Onda belə çıxır ki, yerdə qalan digər hissə, yəni qarşıdakı bütün hissə cümlənin nəyi olur? Müftadəsi olur. Yəni deyir ki, nəyin çoxlu səhvləri var? David'in hesabatının, hansı hesabatının just finished, indizə bitirdiyi hesabatının çoxlu səhvləri var. Yəni, artıq burada just not finished yenə nə kimi çıxış edir? Feili sifət kimi çıxış edir. Yəni, sifət kimi ya da təyin kimi nədir çıxış edir ki, David'in yenicə bitirdiyi hesabatının çoxlu səhvləri var. Son dəfə desək, əgər apostrof S-dən sonra feil ya da zərf işlənibsə, bu halda nə etmək lazımdır? Özündən sonra xəbər axtarmaq lazımdır. Əgər xəbər tapdınızsa, qarşıdakı hər şey cümlənin müftadəsi olur və həmçinin o apostrof S-də nə olur? Yəlik hal şəkilçisi olur. Yox, əgər bayaqki nümunədəki kimi apostrof S-dən sonra tutar ki, fail gəlib, tutar ki, burada özündən sonra xəbər axtarım, amma xəbər tapmıramsa, onda belə çıxır ki, həmin bu hissə cümlənin nəyi olur, onda xəbəri olur. Ya da buradakı nümunədə də yenə bax, özündən sonra xəbər tapmıram deyə həmin hissə cümləsi nəyidir? Xəbəridir. Zərfdə də yenə eyni şəkildə özündən sonra xəbər axtarırsan, xəbər tapmırsansa, həmin hissə cümlənin nəyidir? Xəbəridir. Yəqin ki, anlaşılır. Elə də qeyri-adi bir şey yoxdur.
Yəni fe'l və zərfdə özündən sonra xəbər axtarırsan, tapmasan həmin hissə cümlənin xəbəridir. Amma tapsan, xəbər tapsan, əvvəli nə olur? Mübtədə olur və həmin hissə nə olur? Artıq yerik hal sayılır. İndi gəlin bunları testdə tətbiq edəsək. Birinci tapşırımız. Biz bayaqlar bir şey dedik. Dedik ki, got varsa nədir bu? Has got'dur. Yəni buradakı apostrofesi nədir? Has'in qısa forması. Ya da going to varsa bu nə olurdu? Is going to olurdu. Sonra been varsa bu nəyin qısa formasıdır? Has'in qısa formasıdır. Yəni has been'dir. Sonra burada article varsa bu nədir? Is'dir. Doğru cavabımız burada nə qalır? B variantı. My friend's father. Dostumun deyə atası nədir? Agronomdur. Doğru cavab B. Yəqin ki, anlaşıldı. Kiməsə aydın deyilsə, təkrar deyə bilər. Baxın, got, going to, been. Bunlar konkret ifadələrdir. Yəni, got varsa has got, going to varsa is going to, been varsa has been qısa varmasıdır. Article varsa ya is-di ya da has-di, o da cümlənin kontekstindən asılı bir şeydir. Doğru cavabımız B qalır ki, dostumun atası. Evet, sonra. Ben de cevap. D variantı, aha. Cevap D variantı. Baxıram, Y variantında burada Z'ni görürsünüz de. Article varsa bunda buradaki nedir? Is'di. Robert is the right person for the job. Robert iş için doğru insandır. Sonra C variantı burada going to varsa bu nedir? Is going to. Helen is going to. Sonra B variantı got varsa bu nedir? Has got to. Ve A variantı da buradaki font tekte sifat değil. Ama ya da ki bunun bir özüz ezber bilmelisi. İngilizce'de be fond of diye birleşme var. Bu be fond of ne demeydi? Hoşlamak ya da beğenmek demeydi. Yani kısaca oradaki apostrofe sen deme neyin kısa formasıdır? Is'in kısa formasıdır ki Jack is fond of drinking tea. Çay içmeyi hoşluyor. Özlerimiz dedi ki dede bizim haberimiz burada ne diyor? Live yaşıyor. Kim yaşıyor? Qarşıdakı hər şey isə cümləmizin nəyi olur? Mübtədəsi. Amerikanın çox məşhur aktyor və aktrisaları Hollywood'da nədir? Yaşayırlar. Belə. Növbəti suala baxaq. Cavab 2-3-dür. 3. Yox. Yox. 2 deyil. 1, 3, 5. Bəli, 1, 3, 5. Cavab 1, 3, 5. Bax, indi bax bunu izləyək. Bax, ikinci də burada my əvəzliyini görürsünüz də. Əvəzliyi varsa bu yeri çal deyil. Buradakı nə olacaq? Is-in qısa formasıdır. Mark Twain is my favorite writer olacaq. D variantında broken nədir? Faildir. Bu halda nə edəcəm? Yenə özündən sonra xəbər axtaracaq. Amma mənim fincanım burada xəbər deyil də. Onda belə çıxışı bu cümlənin xəbəri nədir? Xəbəri nədir? Birinci tərəfdə, yəni bu tərəfdə olan has broken cümlənin nə idi? Xəbəridir. Və buna da soruşsanız nədir? Yəni is ya has ya? Əlbəttə ki has. Yəni bu hissə cümlənin nə olur? Xəbər olur. Bəs doğru cavablarımız hansılar qalır ki? 1-3-5. Mənim possessive case deyəndə. Eşidirəm siz. Possessive case deyəndə my cup götürülə bilər, yoxsa ancaq apostrof S-dən, S apostrofu of olmalıdır. Aysa, my cup ola bilməz. Çünki orada səndə possessive case ismin yeri çalın nəzərdə tutur. İsmin yeri çalın nəzərdə tutur. Bəs of götürülür, yoxsa of da götürülür? Of götürülür, amma demin suallarını işləyərkən of'u görməyəcəksiniz. Of'u verməyəcəksiniz. Ya sizə ya apostrof S verəcəklər, ya da S apostrof verəcəklər. Bu imtahanda of düşsən də götürməyə götürəsən. Yox, götürəsən. Amma imtahanın işi orası yeri çaldan sual salmırlar da. Yəni bir dənə də fərqli bir məqam var ki, yeri çaldan sual salmır. Yeri çal olmağına apostrof S-də, S apostrofda, of da yeri çaldı. Amma dimin suallarında işləyəcəksiniz inşallah. İşləyəndə görəcəksiniz ki, of ilə bağlı nümunə yoxdur. Of ilə bağlı nümunəni vermirlər. Ancaq apostrofi S-i ya da S apostrofi verirlər ki, tələbələrin qarışdırılmasın deyil. Narantov, bununla bağlı sınırımız olmayacaq. Sonra gəldik bura.
Burada my cup yazıb, mənim fincan. Burada ki, mənim fincanda my burada əvəzlikdir. Yeri əvəzliyidir. Yəni ismin yeri çalı deyil bu. Başlaşdınız mı? İsmin yeri çalı deyil. O əvəzlik. Onu mən götürəmmərəm. Bəs doğru cavablarınız bunlar hansılardır? Evix rest, bir həftəlik istirahət. Is enough for me, mənim üçün kifayətdir. Sözü deyir ki, we stayed at the Browns. Biz Brown gildə qaldıq. Bu da yeri çaldı. Sadəcə house sözü düşür. Bir de beşincidə də the boys bike, oğlanın velosipedi. Bu da yeri çaldı. Doğru cavab 1-5. Növbət. Sual. B-di mənim. Bəli, B-di. B variantıdır mənim. B-di. Birinci də bax fikir versək, fail gəlib, fail gəlib. Learned burada nədir? Fail gəlib. Özündən sonra xəbər yoxdur. Onda belə çıxır ki, bu hissə cümlənin elə özü xəbər idi. Və bu apostrof S-də həzin qısa formasıdır. Uşaq öyrənib poema. Sonra növbəti. Dördüncü variantdə baxıram ki, Z artikli varsa bu yeri çal deyil. Ya is ya da has, əlbəttə ki, bu is deyil. Sonra qalan bütün variantlar əlbəttə ki, doğrudur. Baxıram birinci. Simitlərin köhnə rəsmidir, asıldı yatağın üzərində. Bu yeri çal. Sonra üstə deyir ki, I had a good time at my friend's. Dostum gildə yaxşı vaxt keçirdim. Yəni, dostumun evində keçirdim. Beşdə də kompüter müasir dünyanın möcüzələrindən biridir. Burada da words wonders. Nədir? Əlbəttə ki, yer çaldı. Doğru cavabımız 3-5. Növbəti sualıqa. Z deməli. Səhvdir. Səhvdir? Bəli, cavab B. Çünki Z olduğu üçün S apostrof olmalı idi. Cavabımız B variantı. İndi baxın. Birinci variantı səhvdir. Çünki kişilər qadınları bir bu şəkildə cəmləməzsən ya da bu şəkildə yer çalan yaratmazsan. Bunlardan olur? Apostrof S, apostrof S. Sonra D variantında bayaqlar nə dedik? Apostrof S-dən sonra fail gəlirsə, özündən sonra nə axtarmaq lazımdır? Xəbər axtarmaq lazımdır. A new house, yeni ev, xəbər deyil. Over deyə orada bu xəbər deyil. Onda bu hissə cümləmizin nə idi? Xəbəridir. Buradakı da apostrof S is-in qısa formasıdır ki, Mr. Brown is building new, a new house over deyə orada yeni ev tikir. Yəni hal-hazırda yeni ev tikir. Dövsə variantında adın qabanda Z olanda nə olurdu? S apostrof olurdu. Çünki ailəni bildirirdi. Birinci nümunədə də burada is wearing-dir. Çünki başqa xəbər yoxdur. Yerə xəbər özüdür. Orada B variantıdır. Hələ də bunu görə bilərsiniz. Mr. və Mrs. Parker's wedding yazmışıq. Mr. və Mrs. Parker'in toyu was very beautiful, möhtəşəm idi, gözəl idi. Və toy da ortaq olduğu üçün sadəcə sonuncuya nə artırmışam? Apostrof S artırmışam. Bu qədər. Və sonuncu bir dənə də suala baxsaq. Buranı yekunlaşdıraq. D-da müəllim. Bəli, cavab D variantıdır. D variantıdır. İndi gəlin buna baxaq. Hər halda birinci aydın məsələdir ki, burada it apostrofes, it is deməkdir. Bunu bilərsiniz. Sonra B-də burada adın qabında Z varsa, bu nə olacaqdı? Soyad olacaqdı, yəni S apostrof şəklini yazmalıydı. Wilsonlar deməkdir. Sonra C variantında apostrofesdən sonra burada publish fail işləyir. Amma bundan sonra bax fikir versəniz, xəbər yoxdur. Onda belə çıxır ki, burada ki, bu hissəyə cümlənin özü nə idi? Xəbəridir və apostrof S orada has-dir. Mr. Oliver has published, yəni çap edib. Və Y variantına gəldikdə isə bayaqları qaynana sözü dediyə, qaynanadı, qaynatadı və yaxud da baldızdı, yez nədir, brother-in-law, sister-in-law, daughter-in-law və s. bu kimi sözlərdə İzcəm şəkilsini hər zaman hara artıracaq? Birinci tərəfi artıracaq. Çünki əsas tərəf birinci tərəfdir. Amma
Yer çalış işitsini her zaman sona ne artırmanla düzeldeceği? Sona apostrof s artırmanla düzeldeceği. Yani bakın demek istedim ki burada cəm şəkilsi birinci tərəfdə olacaq. Ama yer çalış işitsi her zaman sonda ne artırılacaq? Apostrof s artırmanla düzeldeceği. Çünkü sən s'i birinci tərəf artırıbsan ise ikinci tərəfi cəmləməzsən. Bəs doğru cavabımız ne idi burada? D variantı idi ki, have broken sındırı burada xəbərimdir. Kim sındırı? Burada Kennedy Spoil Daughters, yəni Kennedy'in deyə ərköyün qızları pənzərəmi bu sabah sındırıb. Doğru cavabımız D. Kennedy'in ərköyün qızları yeri çalmışsın. Bu qədər. İndi bunu dayandıraq.